ildırımlar çaxanda, Heydər baba ildırımlar çaxanda, Sellər sular şaqqıldaşı baxanda, Sellər sular şaqqıldaşı baxanda. Heydər baba, ildırımlar şaxanda, sellər sular şaqqıldayıb axanda, qızlar ona səhv bağlayıb baxanda, salam olsun şövkət üzə, el üzə, mənim də bir adım gəlsin dil üzə. Heydər baba, kəkliklərin uçanda, kol dibindən dovşan qalxıb qaçanda, bağçaların çiçəklənib açanda, bizdən də bir mümkün olsa yad eylə. Açılmayan ürəkləri şad eylə. Bayram yeli çardaqları yıxanda, Novruz gülü, qar çiçəyi çıxanda, ağ buludlar köynəklərin sıxanda, bizdən də bir yad eyləyən sağ olsun. Dərdlərimiz qoy dikəlsin, dağ olsun. Heydər baba, gün dalıfı dağlasın, üzün gülsün, bulaqların ağlasın. Uşaqların bir dəstə gül bağlasın, yel gələndə ver gətirsin bu yana. Bəlkə mənim yatmış bəxtim oyana. Bayram idi. Gecə quşu oxurdu. Adaqlı qız bəy corabını toxurdu. Hər kəs şalın bir bacadan soxurdu. Ax nə gözəl qaydaydı şal sallamaq. Bəy şalına bayramlığın bağlamaq. Şal istədim, mən də evdə ağladım. Bir şal alıb tez belimə bağladım. Qulamgilə qaçdım, şalı salladım. Fatma xala mənə corab bağladı. Xan nənəmi yada salıb ağladı. Heydər baba, Mirzə Məmmədin bağçası, bağçaların turşaşirin alçası, gəlinlərin düzmələri, taxçası, hey düzülür gözlərimin rəfində, heymə vurur xatirələr səfində. Bayram olub qızıl palçıq əzərlər. Naqqış vurub otaqları bəzərlər. Taxçalara düzmələri düzərlər. Qız gəlinin fındıqçası, hənası, həvəslənər anası, qaynanası. Bakıçının sözü, sovu, kağızı, inəklərin bulaması, ağızı, çərşənbənin girdəkanı, mövvizi, qızlar deyər, atıl matıl çərşənbə, ayna təkin bəxtim açıl çərşənbə. Yumurtanı göyçək, güllü boyardıq. Çaqqışdırıb sınanları soyardıq. Oynamaqdan bircə məyər doyardıq. Əli mənə yaşıl aşıq verərdi. İrza mənə Novruz gülü dərərdi.